13 sayılı Gəncə Məktəbinin minə yaxın şagirdi bir il əvvəl bu 250 yerlik məktəb binasında təhsil alırdı. Şagird sıxlığını aradan qaldırmaq üçün Təhsil Nazirliyi 2008-ci ildə 960 yerlik yeni məktəb binasının tikintisini sifariş verir. Demək ki, köhnə məktəbimiz bizim 250 yerlik idi, şagirdimi. Sonra qaşqınlar Ermənistandan gəldilər, burada şagirdlərin sayı çoxaldı. Haradasa 1500-ə qədər şagird oldu. Demək, o da yerləşmək mümkün deyildi. Ona görə haradasa kömək kimi bir dəmir otaqlar qoymuşdular həyətdə, sinif otaqları kimi. Şagirdlər orada təhsil alırdı, çox ağır şəraitdə. Bu məktəb dövlət büdcəsinə təqribən 2 milyon manata başa gəlib. Gəncədəki 13 sayılı məktəb Təhsil Nazirliyinin xətti ilə tikilən məktəblərdən biridir. Ekspertlərin fikrincə həm də ən bahalı layihələrdən biridir. Amma Bakıda məktəblər bundan da baha başa gəlir. İqtisadçı ekspert Qadir İbrahimli deyir ki, əgər Gəncədəki 13 sayılı məktəbin bir sinif otağı 44 min manata başa gəlibsə, Bakıda eyni həcmli məktəbin bir sinif otağı 80 minə gəlib çıxır. Təhsil Nazirliyinin rəsmisi bu cür yanaşmanı doğru saymır. Tikinti idarəsindən bildirdilər ki, məktəb təkcə sinif otağından ibarət deyil. Görək 13 sayılı məktəbdə başqa nə var? 3 dənə laboratoriyamız var, müasir standartlara cavab verən. İdman zalıdır, kitabxanadır, akt zalıdır. Yəni, hər cür şərait yaradılmışdır. Məktəbdə laboratoriyalar olduğunu həm direktor, həm də Təhsil Nazirliyinin rəsmisi deyir. Ancaq bu laboratoriyalara baxmağa dəfələrlə cəhd etsək də məktəb müdiriyyəti qapıların bağlı olduğunu və açarların direktorda belə olmadığını bildirdi. Əvvəla tikinti materiallarının tez-tez yenib qalxması. İkinci bir tərəfdən bu məktəblərdə məsafə rol oynayır. Elə məktəb var ki, təsəvvür edin, Qubanın Xınalıq kəndində biz məktəb tikiriksə, tikinti materiallarının aparılması çox böyük ciddi xərc tələb edir. Astarın Rina kəndinə 18 sinif otağının tikintisi 96 min manata başa gəlib. Yəni orta hesabından bir sinif otağının tikintisi 5 min manata. Ancaq Lənkəran rayonunun Ruva kəndində eyni həcmli məktəbin tikintisi başa gəlib 820 min manata. Yəni fərq təxminən 9 dəfə fərq eləyir. Özü də çox maraqlıdır ki, bunlar Astara və Lənkəran ikisi də cənub bölgəsində, yəni eyni regiona aiddir. 13 sayılı məktəb Fərid MMC tərəfindən tikilib. Təhsil Nazirliyi bildirir ki, şirkət ilə tendersiz birbaşa müqavilə bağlanıb. Təhsil Nazirliyinin Azadlıq Radiosuna yazılı cavabından. Əgər təbii fəlakət, məsələn yanğın, qəza baş verirsə, birbaşa müqavilə üçün satın almalar üzrə Dövlət Agentliyindən icazə alınır. Birbaşa müqavilə də tenderin bir başqa növüdür. Məsələn, məktəblə yanğın iyunda baş veribsə, bizim tender keçirməyə vaxtımız yoxdur. Çünki sentyabrın 15-i dərslər başlayır. Bu zaman Təhsil Nazirliyi uzun müddət əlaqə saxladığı podratsiya sifariş verir. Yeni məktəb tikilməzdən əvvəl qəza vəziyyətini aradan qaldırmaq üçün bu məktəb artıq təmir olunub. İbtidai siniflər hələ də orada dərs keçir. Əgər yeni məktəb müstəsna halda tikilməyibsə, o zaman satın almalar haqqında qanuna yenidən qayıtmalı oluruq. 50 min manatdan yuxarı dövlət satın almaları, dövlət sifarişləri, dövlət xidmətlərinə həyata keçirilmək üçün mütləq tender elan olunmalıdır. Tender kifayət qədər şəffaf aparılmalıdır. Tenderdə iştirak edən müəssisələrin bütün təklifləri diqqətlə öyrənilməlidir. Siz tender ona görə vacibdir ki, əvvəla o işin icraçısının ən yaxşısını tapmaq, eyni zamanda ən səmərəli şəkildə həmin dövlət sifarişini həyata keçirmək. Ekspertlər deyir ki, tender keçirilməməsi həm də görülən işin keyfiyyətinə təsir edə bilər. 13 sayılı məktəbə mayda, məktəb təhvil verilənindən 8 ay sonra baş çəkdik. Direktor otağının tavanındakı çatlar və döşəmədəki qabarmalar 115 nəfərlik bu müəllimlər otağında da gözümüzə dəydi. Dövlət orqanları bu məsələyə olduqca biganə yanaşırlar. Yəni, dövlətin bunu nəzarət edə biləcək qurumları sanki danışılmış şəkildədirlər bir-biri ilə. Keyfiyyətsiz tikilib, nə olsun? Hər halda indi bir müəyyən iş görülüb, belə hesab olunur. Belə bir ki, dövlətin birsiz vəsaiti dövlətin külli miqdarda vəsaiti sanki elə bir ki, korrupsiya üçün deməli, hesablanıb, korrupsiya üçün nəzərdə tutulub. Təhsil Nazirliyindən bildirdilər ki, qüsurlar aradan qaldırılıb və layihənin sığorta şərtlərinə görə podratçı şirkət bu cür qüsurları bir il müddətində aradan qaldıra bilər. Bu müddət isə payızda bitir.